Gəl bura, mən zürə. Yox, mən Sərxanla gəlirəm. Dur, bir dənə mahnı oxu. Yox, yox, bura, mən ümumiyyətlə. Qutunu açır, qutunu. Abi, buna toy lazımdır, toya gezdik. Xeyr, elə şey yoxdur, xeyr, yox, yox. Rayona gedir. Yox, yox. Rayona gedir. Rayona gedir. Mənim bu günlərim. Ha, bu, mənim bu günlərim yox, bu günlərim. Sərxan nə qədər təkdir burada. Sərxan, sən nə istəyirsən? Ay bacı, toya Allah haqqı toya gedir, geçsin də. Allahın yanında içirsən. Axşam da onun toyu, onun toyu. Sərxan. Sərxan gəlməsin nə da. Sərxan gəlməsin. Sərxan ya mən. Sənin urvatın Sərxandır. Sənin belə şeiriyyatın Sərxandır. Nə mən nə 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 Oradan bir bardak da su. Ay yetim sen hara gedirsən? Oo, sifət gördüm bunlarda. Toydan ötürü verilişi yarımçıq qoyanlar. Uş. Gördü. Sərxan sənə görə get. Sən Allah elə elə ki elə elə yetsən ki bu evə gələn olmayacaq. Hər qonağın bir qıvamı var. Vaxtı 12-yə qədər idi onun. 12-dən o tərəfə, yəni ki, o burada qalası döydü də, yəni ki, 12-dən birə qədər bunlardır. 12-yə qədər qonaq Mənzurə idi, 12-dən sonra bunlardır. Yox, hayır, küstü axı, sən küstürdün onu. Kimi, Mənzurə, hani, bizim evdən kimsə küsüb gedə bilər, sən istəmirsən, bilirəm. Yox, mənə gəldi reklam arasında da dedi ki, Sərxan olanda mən çağırma. Onda heç vaxt onu çağırma, məncə də, məncə də. Ama mən onu çox istəyirəm axı. Çox istə. O biri bana evine çağırır. O çok ürəyi təmizdir. Hə, bilirəm. Onun ürəyi çok təmizdir. Bilirəm. Hə, Mənzurənin ürəyi çok təmizdir. Bilirəm, suları həmişə gəlir, isti suları var, kombilərdə yanır. Tez-tez yuyur ürəyini. Təmizdir.